Penceremin önünde gül saklayıralım senin için. Zülmet otak bir de ki ben ağlayıralım senin için. Benden uzak, senden uzak kavuşmaya yok ümidin. Zülme düzüp kalbime taş bağlayıralım senin için. Zülme düzüp kalbime taş bağlayıralım senin için. Bizde Ayhan'la bir neçe düetimiz var. Bu yakınlarda biz Elçin Melim'le güzel bir ifade edik ve onun klipini Moskova'da ve Bakı'da canlandırdık. Sağ olsun Ayhan, bütün yükü boyuna götürmüştü. Moskova'ya geldi. Ben Moskova'da iken Moskova'ya geldi. Erinmedi, çekinmedi. Bak budur yaradıcılık. Geldi, biz o çetinliklə də olsa o klipi ərsəyə gətirdik. Moskva, Moskvada qrupla və ekiplə deyək də və Bakıdakı ilə sonra birləşdirmişik. Yəni və alındı da düşünürəm. Amma bizim ən çox uğur getirən, mən deyərdim, və 13-cü il, 2013-cü ildən bu yana kimi 8 il ərzində aktuallığını qoruyan Sənin Üçün mahnısı Samir Vidaya aiddir musiqi söz. Bu da yine Ayhan Hanım'dan gelir. Aslında bu mahnı benimle yok. Ramal'la okumalıydı, okunmalıydı. Ramal salamlayıram. Salamlayıram bizi. Aslında Ramal'la okunmalıydı. Ve sadece Ramal biraz uzadırmış kimi deyelim. Neyse böyle Ayhan deyip ki yok da ben bu mahnı okumak istedim. Onda da bizim Ayhan'la hiçbir alaqamız yoktu. Ümumiyyətlə münasibətimiz yok idi. Hətta Ayhanını bir ara mən xoşlamırdım. Ego kimi gəlirdi o qız mənə. Güya ki özündən razı kimi. Belə heç kimi sevmir. Güya ki deməsən insanların ünsiyyətdə olandan sonra düşünürsən ki, görürsən ki, tamam başqa bir insandır. Ayhan başqa qız deməkdir. Və o qızdan artıq 8 il biz dostluq edirik. Hətta o artıq ailəlik, ailə münasibətlərini qurub aramızı çevrilib. Və mən Ayhanı gördüm ki, Ayhan tamam başqa bir qızıymış. Doğrudan da yaxşı. Yaxşı insandı, insan ben, kimi. Çox. Burada anasını salıram, Sevda xanımı. Mən mahnılarımı çox sevir o xanım. Sevda xanımı salamlayıram. Qayğı keş anadır, nənədir həm də. Sənin üçün. Mənə müraciət eləyəndə, Ayhan mənə göndər, elə Samir Vidanın ifasında göndərdi mənə. Amma aranjman yenə Türkiyədə oldu. Türkiyədə oldu. Tamam biz onu meyxana stilindən çıxartdıq. Elədik. Peşəkar mahnı. Notlar yazıldı. Partituralar, artı skripkalar harada çalacaq, gitar harada çalacaq, real harada çalacaq. Başqa alətlərdə belə deyək də. İndi yadımdan çıxdı deyim onu məsələn. Violonçel harada olacaq? Artıq bunu Türkiyədə planlaşdırdılar, belə oldu. Biz onu oxuyanda tamam başqa bir mahnı yarandı.